Hərəkətə keçmə vaxtı əslində bir ay əvvəl idi. Publika AS xəbər verir ki, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru koronavirusla bağlı əhəmiyyətli açıqlama verib. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom koronavirusa qarşı hərəkət etməyin vaxtının əslində bir aydan çox əvvəl olduğunu söyləsə də, ölkələrə xəstəliyin qarşısını almaq üçün ikinci fürsəti əldən verməməyi tövsiyə edib. Bəzi ölkələrin öz resurslarını kifayət qədər tez təşkil etmədiklərini, koronavirusa qarşı birgə mübarizənin çox gec olduğunu da bildirib. Adhanom qeyd edib ki, dünyaya bir fürsət pəncərəsinin daraldığını və hərəkət etmək vaxtının əslində bir ay və ya iki ay əvvəl olduğunu söyləyirik. Ancaq yenə də bir fürsətin olduğuna inanırıq. Düşünürəm ki, ilk fürsət pəncərəsini boşa vermişik. İndi qarşımızda hər şeyi etmək üçün ikinci fürsət var.